Sağlamlığın qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində xəbərlərin vaxtıdır. Efirdə sizinlə mənəm, Günel Əbədova. Bakıda balaca bir oğlan düz 53 maqnit yeyib. Balaca-balaca maqnitləri yeyəndən sonra da səsini çıxartmayıb, düz bir ay ərzində bu maqnitlər qarnında yaşayıb daha sonra xəstəxanaya qarın ağrılarından şikayətlə gələn valideynlər şoka düşüblər. Məlum olub ki, səndəm uşağın qarnında 1 aydır 53 dənə balaca maqnit var. Detalları izləyəcəyik. Azərbaycanda 53 ədəd maqnit oyuncağı udan 4 yaşlı uşaq 1 ay bağırsağında onlarla yaşayıb. Maqnitlər uşağın həyatını riskə atdığından mərkəzi klinikada dərhal cərrahi əməliyyat olunub. Mərkəzi klinikadan bildirilib ki, bağırsaq divarı kəsilərək 53 ədəd təhlükəli maqnit 1 ay sonra çıxarılıb. Əməliyyat mərkəzi klinikanın uzman uşaq cərrahı Fuad Hüseynov və uşaq cərrahı Günel Əmraslanova tərəfindən icra olunub. Hazırda uşağın vəziyyəti yaxşıdır. Yaxın günlərdə evə yola salınacaq. Şəkəri azald, ömrünü uzat. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin bu şüarı ilə başladılan kampaniyası davam edir. Ümumdünya Səhiyyə Təşkilatı öz statistik mənbələrində göstərib ki, Azərbaycanda şəkər 3 dəfə daha çox yeyilir. Nəyə görə şəkəri bu qədər çox yeyirik və statistika ildən-ilə necə dəyişib bilmək istəyirsinizsə, bizi diqqətlə izləyin. Azərbaycan Respublikası Qida təhlükəsizliyi agentliyi tərəfindən həyata keçirilən Şəkəri azald, ömrünü uzat kampaniyası davam edir. Kampaniya əhali arasında sağlam həyat tərzinin təbliğ olunması və vətəndaşların sağlam qida alınmaya, o cümlədən şəkərin normaya uyğun qaydada istehlak edilməsinə təşviq olunması məqsədilə reallaşdırılır. Belə ki, araşdırmalara əsasən qeyri-infeksion xəstəliklər Yer kürəsində hər il 41 milyon insanın ölümünə səbəb olur. Bu isə ümumi ölüm sayının 74%-ni təşkil edir müvafiq göstəricinin 17.9 milyonu ürək-damar xəstəliklərinin 2 milyonu isə diabet xəstəliyinin payına düşür. Bu xəstəliklərin əmələ gəlməsində isə şəkərin normadan artıq istehlak olunması böyük təsirə malikdir. Əlavə olaraq şəkərin artıq istehlak edilməsi biylənmənin və diş çürüməsinin yaranmasında əsas risk faktoru hesab olunur. Ölkəmizdə adam başına düşən illi şəkər istehlaki 1995-ci ildən 2023-cü ilə qədər olan müddətdə 125% artıb. 2022-ci ildə bir nəfərin orta hesabla 27 kq şəkər istehsal etdiyi müəyyən olunub ki, bu da gündə təxminən 74 qram şəkər istifadə etmək deməkdir. Qeyd edilən göstərici isə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən tövsiyə edilən 25 qramdan 3 dəfə çoxdur. Qeyd edilən tendensiyanın arzulanan olmadığını bildirən mütəxəssislər alam gələcək üçün qidalanmada şəkər istehlakının azaldılması, o cümlədən şəkər əlavə edilmiş məhsulların normadan artıq istehlak olunmamasını vacib hesab edirlər. Bununla əlaqədar olaraq aqta tərəfindən geniş təbliğat fəaliyyətləri aparılır. Maarifləndirici məlumatlar, bukletlər, vizit çarxlar hazırlanaraq ictimaiyyətə təqdim olunur. Tibb üzrə fəlsəfə doktoru Samirə Səfərova hər gün Səhiyyə televiziyasında yayımlanan canlı həkim qəbulu verilişində qonaq olub. Doktor öz həmkarlarına səslenib. Üsyan edib səbəbini bilmək istəyirsinizsə, sjuetimizə baxın. Onkoloji müayinələrə kaysəriyyə əməliyyatı ilə doğuş edən qadınların müraciəti artıb. Belə qadınların uşaqlıq yolu demək olar ki, yoxlanmadığı üçün xəstəliyin çox ağır mərhələsinə də çıxarlar. Bunları canlı həkim qəbulu proqramında qonaq olan tibb üzrə fəlsəfə doktoru, cərrah, onkogenikoloq Samirə Səfərova deyib. Bizə klinikaya müraciət edən son bu, bu, bu bir ay ərzində artıq neçə xəstədir ki, doğuş həyata keçirib, kəsəriyə yoluna həyata keçirib, uşaqlıq boynuna heç bir müayinə aparılmamışdır də uşaqlıq boynunda artıq gecikmiş forma demək olar ki, yəni biz ona heç əməliyyatla belə ala bilmədik. Xəstənin uşaqlıq boynunda xərçəng aşkarlanıb. Yəni cavan bir patsiyentdir. Nədir səbəb? Səbəb uzunmüddətli infeksiya uşaqlıq yolunda Hı -hı. olması və bu xəstənin həqiqətən sırf hamiləliklə, hamiləlikdən dolayı kesəriyyə kəsilən anlar kən uşaqlıq boynunda müayinələrin aparılmaması, yəni gətirib nəticədə gecikmiş formada xərçəngə qədər çıxarda. Bilir bib üzrə fəlsəfə doktoru həmçinin efir vasitəsi ilə həmkarlarından müraciət edərək biopsiyasız uşaqlıq boyunun eroziyasını yandırmayın deyə müraciət edib. Biopsiyasız uşaqlıq boyunu eroziyasına yandırıblar. Yəni bu düzgün qərar deyil. Burdan həqiqətən üzümü mama ginekoloqlara da, həkimlərimizə də tutub deyirəm və bəzən onlar belə əsaslandırırlar ki, bizim bu aldığımız biopsiya kanizasiya nəticəsində aldığımız material zaten histoloji maniyə göndəriləcək. Elə deyil də. Çünki bizim bu aldığımız material termiki anığa məruz qalır. Daha yaxşı olar ki, öncə əməliyyatdan öncə biz o biopsiyanı alaq, əlimizdə təsdiqimiz olsun ki, uşaqlıq boynuda heç bir xərçən hüceyrəsi, atipi hüceyrə yoxdur. Ondan sonra sizin dediyiniz kimi ya müalicə üsulundan ya da cərrahi üsuldan başlamaq məsləhət görülür. Canlı həkim qəbulu verilişinə həftə içi hər gün 14.00-da canlı baxa bilərsiniz. Qonaq olan həkimlərə zəng edib suallarınızı ünvanlaya və ya Səhiyyət TV-nin sosial şəbəkə hesablarında yaza bilərsiniz. Xərçəng xəstəliyindən əziyyət çəkənlər və onların doğmaları, sizə xoş xəbərimiz var. Nana texnologiyalar və alimlərimizin sayəsində artıq kimya terapiyə tarixə qovuşdu. İndən belə xərçəng müalicəsi yan təsirləri bu qədər dəhşətli olmayacaq, saçlar tökülməyəcək, ağrılardan bu qədər əziyyət çəkməyəcəksiniz. Detalları bilmək üçün sətitmizə baxın. Elma adamları nanotehnologiya sayəsində kimyəterapiyə alternativ ola biləcəyi molekulyar çəkicilər adlanan xərçəng müalicəsi üsulu hazırlayıblar. Medicalmedia.az xəbər verir ki, sözü gedən müalicənin kimyəterapiya ilə müqayisədə daha az yan təsirlərə səbəb olacağı bildirilib. Təraxaski Rayes Universitetinin tədqiqatçıları tərəfindən hazırlanmış molekulyar çəkiclər adlandırılan üsul şişləri aradan qaldırmaq üçün istifadə edilə bilər. Bu metod zamanı tibbi görüntüləmə prosedurlarında istifadə edilən bənzər bir siyanin boyası bədənə vurulur. Bu boya xərçəng hüceyrəsinə bağlandıqdan sonra ona zərər vermədən bədənə dərindən nüfuz edə bilən infraqırmızı işıqla aktivləşir. Bu siqnallar xərçəng hüceyrəsində vibrasiya yaradır və hüceyrə membranının qopmasına səbəb olaraq xərçəngi məhv edir araştırmanın aparıcı müəllifi Cicero Ayala Orozco texnologiyanın hələlik yalnız çanlar üzərində sınaqdan keçirildiyini və prinsipcə işlədiyini bildirib. Akademik bildirib ki, insanlar üzərində təcrübələr ancaq illər sonra aparıla bilər. Tədqiqatçı bu texnologiyanın bədəndəki xərçən hüceyrələrinin qalıqlarını aşkar etmək üçün də istifadə oluna bilməsi üçün araşdırmaların davam etdiyini bildirib. Artıq çəkilərlə işləyən insanlara xoş xəbərim var. Alimlər elə bir dərman kəşf eləyiblər ki, onu içəndən sonra söyni olaraq insanda toxluq hissi yaranır və bu toxluq hissindən sonra demək olar ki, yemək yemək istəmirsiniz. Hələ ki siçanlarda aparılan tədqiqatların nəticələri göstərib ki, bu heyvanlar 4 dəfə daha az yemək yeyir. Detalları bilmək üçün mütləq səhifəmizi izləyin. Amerika Birləşmiş Ştatları tədqiqatçıları dünyada artan piylənmə probleminin həlli ola biləcək bir araşdırma aparıb. Alimlər mədədə titreyərək toxluq hissi yaradan həp hazırlayıb. Dərmanın piylənmə ilə mübarizədə təsirli ola biləcəyi bildirilir. Massachusetts Texnologiya İnstitutundan bir qrup alim normal şəraitdə yeməkdən sonra ifraz olunan və toxluq hissi verən CC peptid, PYY və GLP-1 kimi hormonları tətikləyən həp hazırlamağa nail olub. Qrup tərkibində mikrovibrasiya mühərrikləri olan və mədə Yeni 3D toxluq hissi yaradan, titrəmə udulmaz bioelektronik stimulyator adlı həb heyvanlar üzərində sınaqdan keçirib. Həb verilən heyvanların digərlərindən 40% daha az yemək yədiyi qənaətinə gəlinib. Mütəxəssislər araşdırmanın hələ erkən mərhələdə olduğunu ifadə edərək, daha çox elmi araşdırmalara ehtiyac olduğunu vurğulayıb. Ümumdünya səhiyyə təşkilatının məlumatlarına görə, dünyada 1 milyarddan çox artıq çəkidən əziyyət çəkən insan var. Dünya Piylənmə Federasiyasının dərj etdiyi məlumatlar göstərir ki, dərir ki, artıq çəki və piylənmə ilə mübarizə aparan insanların sayı 2035-ci ildə 4 milyardı keçə bilər. Heyvanlardan insanlara keçən virus 200-dən çox insanın həyatına son verib. Hadisə Nigeriyada baş verib. Detallar üçün sujetimizə baxın. Nigeriyada lassə qızdırmasından ölənlərin sayı 2019 nəfəri ötüb. Ölkədə keçən ilin statistikası yayımlanıb. 2023-cü ildə Nigeriyada heyvanlardan insanlara keçən və ölümlə nəticələnə bilən lassə qızdırması səbəbindən 219 nəfərin öldüyü bildirilir. Nigeriya Xəstəliklərə Nəzarət Mərkəzi tərəfindən edilən açıqlamada ölkədə 2023-cü ildə lassə qızdırması epidemiyasının paytaxt Abuja ilə yanaşı 28 ştatda yayıldığı bildirilib. Qeyd edilib ki, ötən il ərzində 8978 şüpheli lasa qızdırması hadisələri aşkar edilib, onlardan 1227-si təsdiqlənib. Epidemiya səbəbi ilə 219 nəfər isə həyatını itirib. Qeyd edək ki, Nigeriya hökuməti 2023-cü ilin fevralında lasa qızdırılması yayılması ilə əlaqədar olaraq fövqəladə vəziyyət elan edib. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibbi yeniliklərini səhiyyə kanalında izləyin. Özünüzü və doğum olanızı qoruyun. Sağ olun, sağ olun.